Azərbaycan ərazisində terror təxribat və digər əməllər törətməkdə təqsirləndirilən erməni silahlı dəstələrinin 14 üzvünün cinayət işi üzrə məhkəmə prosesi davam edib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əfqan Hacıyevin sədrliyi ilə keçirilən prosesdə şahid qismində 2 nəfər dindirilib. Prosesdə daha sonra sənədlərin tədqiqi mərhələsinə keçirilib və olanlar elan edilib. Məhkəmə istintaqı başa çatıb. Prokuror çıxış edərək təqsirləndirilən şəxslərə verilən ittihamlardan yalnız Cinayət Məcəlləsinin 318-ci sərhədli qanunsuz keçmə maddəsi ilə Avakyan Qraç, Serobyan Ceğan 5 il, digərlərinin isə həmin maddə ilə 2 il azadlıqdan məhrum edilməsini xahiş edib. Prokuror çıxışında təqsirləndirilən şəxslərə verilən digər maddələrin ittihamdan xaric edilməsini istəyib. Məhkəmə müşavirəyə gedib, müşavirədən sonra hakim hökmü elan edib. Hökmə əsasən Avakyan Qraç, Serobyan Ceğan 4 il, digərlərinə isə 6 ay azadlıqdan məhrum etmə cəzası verilib. Məhkəmə prosesi başa çatıb.